Tabii ki bu herhalde son belki 200 yılımızın 200 ilde şanlı tarihimizin pik noktalarından birisidir. Təəssüf olsun ki biz son illerde saydığım müddət ərzində həmişə torpaq itirmişik. Dövlətçiliyimiz olmasından əvvəl, yəni 1918-ci ildən əvvəl də ermənilərin Qarabağa köçürülməsi bunlara bir misal idi. İrandan gətirib bunlar Qarabağa köçürüldülər. Biz amma şahid oluruq ki, Azərbaycan öz ərazi bütövlüyü bərpa elədi. Artıq Azərbaycanın bütün ərazisi Qazaxın 8 kəndini istisna edirəm belə halda konstitusion nəzarəti bərpa eləmişik. Bu dediğim gibi şanlı tariximizin pik nöqtələrindən birisidir. Əslində bir neçə ildir ki biz bunu yazmağa devam edirik. Məncə bunun başlanğıc nöqtəsi 2006-cı ilin 4 günlük müharibəsidir. Çünki Qarabağda yaşayan ermənilər faktiki olaraq vətəndaşlığımızı qəbul eləsələr, müəyyən müddət keçəndən sonra Azərbaycan hər hansı bir yerinə gəlib yerləşə bilərlər. İndi təhlükəsizlik baxımından təbii ki müəyyən məhdudiyyətlərin olması mümkündür. Amma onlar da bizim vətəndaşımız olacaqlar və görəcəklər ki Azərbaycanın tərkibindəki Qarabağ bir başqa Qarabağdır.